Bakı Ağır Cinayətlər Məhkəməsində Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin rəisinin sabiq köməkçisi, həbsdə olan polkovnik Zaur Mirzəyevin cinayət işi üzrə məhkəmə iclası davam etdirilib. Qapalı keçirilən prosesdə məhkəmə istintaqı başa çatıb və dövlət ittihamçısı çıxış edib. Prokuror təqsirləndirilən şəxsin 5 il 6 ay azadlıqdan məhrum edilməsini istəyib. Prosesdə Zaur Mirzəyevin vəkilləri müdafiə çıxışı üçün vaxt istəyib. Qeyd edək ki, Zaur Mirzəyev ötən ilin avqustun 17 saxlanılıb və məhkəmənin qərarı ilə barəsində həbs qətimkan tədbiri seçilib. O, Cinayət Məcəlləsinin 156.2.1-ci şəxsi həyatın toxunulmazlığını pozma, 242-ci pornoqrafik materialları və əşyaları qanunsuz yayma və 309.2-ci vəzifə səlahiyyətlərini aşma maddələri ilə ittiham olunur. İttihama görə Zaur Mirzəyev xidməti kompüterinə xüsusi proqram vasitəsilə gizli kamera quraşdıraraq qadınlarla 2013-cü ildən başlamaqla 2019-cu ilin sonlarına dək iş otağında intim münasibətdə olarkən video və foto çəkilişlər aparıb, hazırlanmış qanunsuz pornoqrafik materialların 2022-ci ilin avqust ayında internet şəbəkələrində yayılmasına səbəb olub. Zərər çəkmiş qismində Fövqəladə Hallar Nazirliyi və iki qadın tanınır.